Bəzi yerli hakimiyyət orqanları şəhid və qazi ailələrinə qarşı dövlətin siyasətinə zidd davranışlarından əl çəkmirlər. Müasir müsavat partiyasının sədri Hafiz Haciyev yeni çağa açıqlamasında bəzi yerli hakimiyyət orqanlarının şəhid və qazi ailələrinə yönəlik sayğısız münasibətlərini vətən müharibəsindən sonra da davam etdirdiklərini deyib. Stat. Biz o satqınları tanıyırıq. Onların dövlətimizdə etdikləri xəyanətlərdən də, övladlarının hansı oyunlardan çıxdıqlarından da xəbərdarıq. Amma bu gün başımız qarışıqdır. Milli birlik baxımından onların belə hərəkətlərinə dözürük. Məmur özbaşınalığı o həddə çatıp ki, vətən müharibəsində vurşanların evini Bakıda eləcə də rayonlarda sökməyə cəsarət edirlər. Rayonlarda pul yığılarlar ki, şəhidlərin dəfn mərasimində iştirak etsinlər. Bellelərinin vicdanı, şərəfi yoxdur. Yoxdur. Özbaşınalıq o həddə çatıb ki, həkim müharibədə vuruşan əskərin övladını Girov kimi saxlayır. Tələb edir, pulu gətir, sonra körpəni apar. Artıq müharibədə qələbə qazanmışıq. Şəhid ailələri, qazilərin başına gətirilən oyunlarla bağlı elimizdəki faktları bir-bir açıb tökəcəyəm. Statın sonu.